Prezident İlham Əliyevin tapşırığına əsasən şəhid ailələri və müharibə əlillərinin mənzillə təminatı məqsədilə ölkəmizin bölgələrində də yeni fərdi yaşayış evləri inşa edilərək istifadəyə verilir. Qazax rayonunda Qarabağ qazisi və şəhid ailəsinə 2 mənzil verilib. Mənzillər rayonun canarlı massivi adlanan ərazisində müasir standartlara uyğun olaraq tikilib. Mənzillər müasir istilik sistemi ilə təmin edilib. Şəhid ailələri, eləcə də Qarabağ müharibəsi zamanı həyatını itirmiş ailələrin nümayəndələri də yeni il ərəfəsində ölkə başçısının bu addımını yüksək qiymətləndirdilər. Sağ olsun cənab prezidentimiz, 3 otaqlı ev tikiblər, gözəl şəraiti var, sevincimin həddi-hüdudu yoxdur. Şərtlərdən başda İlham Əliyev cənablar olmaq şərtlə, onun göstərişindən bu şeylə, bütün rəhbəriyyə, əməyi olan hamıya biz təşəkkür edirik ki, bizim evimizi bugünkü gündə yüksək səviyyədə təhvil verirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerli şöbəsinin əməkdaşlarının iştirakı ilə evlər sahiblərinə təqdim edilib. Ümumilikdə Qazax rayonu ərazisində bu kateqoriyadan olan ailələr üçün 16 fərdi ev inşa edilərək təhvil verilməsi nəzərdə tutulub. Onlardan 5-i 2 otaqlı, 11-i isə 3 otaqlı fərdi evlərdir. Bugünkü evlər də daxil olmaqla artıq mənzillərin 6-sı təhvil verilib. Digər evlərin isə ilin sonuna dək sahiblərinə təhvil verilməsi nəzərdə tutulub. Qeyd edək ki, Qazax rayonu ilə yanaşı İsmailli və Yevlax rayonlarında da yaşayış evləri şəhid ailələri və müharibə əlillərinə təqdim edilib. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Orxan Şükür, Space, Qazax.